Hörmətli tələbələr, ümumi fizika kursundan növbəti dərsimizə başlayırıq. Mövzumuz istilik şüalanma qanunları, fotoelektrik effekti. Mən Rəsmiyyə Məmmədova. Plan. İstilik şüalanması qanunları, Prevo və Kirchhoff qanunları, Rayleigh-Jeans və Planck qanunu, fotoelektrik effekti, fotoeffektin kvant nəzəriyyəsi. Optika fizikanın bir bölməsi olub, işığın şüalanması, udulması və yayılma qanunları və qanun uyğunluqlarını öyrənir. Fizikada işıq anlayışı adətən təkcə insan gözü tərəfindən qəbul oluna bilən şüalanmaya deyil, həmçinin gözlə görünməyən şüalanmaya da aid edilir. Işıq ikili dualist xassəyə malikdir. Belə ki, işıq özünü həm elektromaqnit dalğası kimi, həm də zərrəciklər seli, yəni fotonlar kimi aparır. Xüsusi halda işığın dualizm xassəsi Y bərabər də H-nü ifadəsi ilə əks olunur. Belə ki, fotonun enerjisi kvant xarakteristikası, nü tezliyi isə dalğavari prosesin xarakteristikasıdır. Bir sıra optik xassələrdə işığın dalğavari xüsusiyyətləri, digər optik xassələrdə isə zərrəcik xüsusiyyəti özünü daha qabarıq göstərir. Belə ki, təbiət həmçinin elementar zərrəciklərə, yəni belə ikili təbiət həmçinin elementar digər elementar zərrəciklərə, yəni elektronlara, protonlara və s. də aiddir. Çoxlu sayda tədqiqatlarla müəyyən olunmuşdu ki, müxtəlif şüalanma növləri elektromaqnit təbiətə malik olub, bir-birindən tezliyinə, tezliklərinə və yaranma şəraitinə görə fərqlənir. Təcrübə göstərir ki, cisimlərin həm şüa buraxma, həm şüa udma qabiliyyəti tezlikdən, yəni dalğa uzunluğundan və səthin temperaturundan asılıdır. Yəni, Y bərabərdir Y nüt və A bərabərdir A nüt kimi təyin olunur. İstənilən temperaturda öz üzərinə düşən, yəni, İxtiyari tezlik və temperaturda bütün uzunluqlu elektromaqnit dalğalarını udan cisimlər Kirchhoffun təklifi ilə mütləq qara cisim adlanır. Mütləq qara cismin şüa buraxma qabiliyyətini epsilon nüt ilə işarə edək. Təbiətdə mütləq qara cisim yoxdur, lakin xassəsi mütləq qara cismin xassəsinə çox yaxın olan cisimlərə rast gəlmək olar. Belə ki, qurum, qara məxmər və s. mütləq qara cismə yaxındır. 1895-ci ildə Wien və Lümmer təklif etmişlər ki, qapalı boşluğun divarı üzərindəki kiçik deşik mütləq qara cisim rolunu oynaya bilər. Doğrudan da şəkildəki boşluğun divarı üzərində onun ölçülərinin onda bir hissəsindən kiçik diametrli deşik açılarsa, həmin deşikdən daxil olan şüa qismən boşluğun divarları tərəfindən udulur, qalan hissəsi isə divardan dəfələrlə əks olunaraq tam udulur. Bu səbəbdən həmin deşiyin mütləq qara cisim olaraq qəbul etmək olar. Mütləq qara cisim üçün udma əmsalı A nüt vahidə bərabərdir. Boz cisim üçün A nüt vahiddən kiçikdir və nəhayət şəffaf cisim üçün udma əmsalı A nüt sıfıra bərabərdir. Prevo qanununda şüa buraxma və şüa udma qabiliyyətinin əlaqədə olduğu göstərilir. Lakin orada bu iki kəmiyyət arasında hansı riyazi asılılığın mövcud olduğu göstərilmir. Kirchhoff termodinamikanın ikinci qanununa əsaslanaraq şüa buraxma və şüa udma qabiliyyətləri arasında mövcud olan riyazi asılılığın ifadəsini müəyyən edib. Kirchhoff göstərmişdi ki, cismin şüa buraxma qabiliyyətinin şüa udma qabiliyyətinə nisbəti verilmiş tezlik
və yaxud dalga uzunluğu və temperaturda sabit kəmiyyət olub, həmin cisim maddəsinin növündən asılı deyil. Yəni, Y nü T bölünsün A nü T bərabərdir nü və T-nin funksional asıllığından. Göründüyü kimi, F nü T bütün cisimlər üçün eyni olub, universal funksiyadır. Mütləq qara cismə tətbiq etsək bu ifadəni və nəzərə alsaq ki, mütləq qara cisim üçün A nü T təqribən vahid olduğundan, yəni şua udma qabiliyyəti təxminən vahidə bərabər olduğundan, onda alırıq ki, epsilon nü T, yəni mütləq qara cismin şua buraxma qabiliyyəti nü və T-dən düz mütənasib funksional asılıdır. Deməli, Kirchhoff qanunu Y nü T bölünsün A nü T bərabərdir epsilon nü T kimi yazıla bilər. Yəni verilmiş tezlik və temperaturda ixtiyari cismin şua buraxma qabiliyyətinin həmin cismin şua udma qabiliyyətinə nisbəti mütləq qara cismin şua buraxma qabiliyyətinə, yəni həmin tezlik və temperaturda mütləq qara cismin şua buraxma qabiliyyətinə bərabərdir. Mütləq qara cismin şua buraxma qabiliyyəti, yəni epsilon nü T universal funksiyasına Kirchhoff funksiyası da deyilir. Kirchhoff qanunundan göründüyü kimi mütləq qara cismin şua buraxma qabiliyyətini bilsək, istənilən cismin şua udma qabiliyyəti məlum olduqda onun şua buraxma qabiliyyətini tapmaq olar. Mütləq qara cismin şualandırdığı enerjinin spektrdə paylanmasını, başqa sözlə desək, şualandırma qabiliyyətini tezlik və temperaturdan aşkar şəkildə asıllığının riyazi ifadəsini müəyyən etmək məsələsi əsrimizin əvvəllərində tam şəkildə həll oluna bilməyib. Bu sahədə göstərilən cəhdlərdən biri Rayleigh-Jeans tezliyin, yəni Rayleigh-Jeans tərəfindən olub, yəni tezliyin kiçik, temperaturun böyük qiymətlərində, digəri isə Wien tərəfindən tezliyin böyük, temperaturun kiçik qiymətlərində doğru olduğu müəyyən olunub. Bu qanunların müəyyən müsbət cəhətlərinə baxmayaraq, onların ikisi birlikdə bütün spektr boyu şüalanma enerjisinin paylanmasını izah edə bilmədi. İstilik şualanması qarşısında duran bütün məsələ, yəni bu mühüm məsələ istər empirik, istərsə də nəzəri şəkildə əsrimizin başlanğıcında Alman fiziki Max Planck tərəfindən həll olunmuşdu. Max Planck ilk dəfə olaraq mütləq qara cismin şua buraxma qabiliyyəti üçün empirik düstur müəyyən etmişdi. Həmin düstur eksperimental əyrini tam təsvir edə bilmişdi. Planck özünün təklif etdiyi empirik düsturu dərin təhlil edərək müəyyən etmişdi ki, həmin düsturu çıxarmaq üçün klassik fizikanın əsas qanunu, yəni enerjinin arası kəsilmədən bütün qiymətlər ala bilməsi faktını mikrosistemlər, yəni atom və molekullar üçün rədd etmək lazımdır. Klassik fizikaya görə nü tezliyi ilə rəqs edən harmonik osilatorun enerjisi amplitudun kvadratı ilə mütənasib olduğundan enerji arası kəsilmədən dəyişərək müxtəlif qiymətlər ala bilər. Bunun əksinə olaraq Planck aşağıdakı cəsarətli hipotezi təklif etmişdi. Osilatorun enerjisi mümkün olan bütün qiymətlərə malik olmayıb, yalnız enerjinin ən kiçik qiyməti olan Y0-ın tam misillərinə bərabər qiymətlər ala bilər. Şua buraxma və şua udma yalnız osilatorun bir diskret səviyyəsindən digərinə keçidi zamanı baş verə bilər. Enerji porsiyasının ən kiçik qiyməti osilatorun rəqs tezliyi ilə mütənasibdir. Yəni, Y0 bərabərdir H-nü. Burada H sabit kəmiyyət olub, Planck sabiti adlanır. H 6.67 vurulsun 10 üstü mənfi 27 erq vurulsun saniyəyə bərabərdir. Bu hipotez
işığın kvant nəzəriyyəsinin əsası olduğundan Planck haqlı olaraq həmin nəzəriyyənin banisi kimi tanınır. Planck dediyimiz hipotezə əsaslanaraq mütləq qara cismin şüa buraxma qabiliyyəti üçün aşağıdakı ifadəni almışdır. Yəni, epsilon nü t bərabərdir 2 pi nü kvadratı bölünsün s kvadrat, vurulsun h nü, y üstü h nü bölünsün kt, çıx 1. Şüalanmanın spektral həcmi sıxlığı üçün Planck düsturu aşağıdakı şəkildə olar. U nü t bərabərdir 8 pi nü kvadratı bölünsün s kvadratı, vurulsun h nü bölünsün, y üstü h nü bölünsün kt minus 1. Bu ifadələri, yəni 4 və 5 ifadələri mütləq qara cismin şüalanması üçün Planck düsturu adlanır. Planck düsturu universal olub, bütün tezlik və temperatur oblastında mütləq qara cismin şüalanmasını tam təsvir edir. Fotoelektrik effekti, fotoeffektin kvant nəzəriyyəsi. Bilirik ki, optika ışığın maddə ilə qarşılıqlı təsirini öyrənməklə məşğuldur. Işığın udulması, səpilməsi, polyarlaşması, luminesensiyası və s. hadisələrin ışığın maddə ilə qarşılıqlı təsirinin nəticəsi olduğunu görürük. Lakin bunlardan ışığın təsiri ilə ışıq yaranması hallarından fərqli olaraq elə hallara rast gəlmək olur ki, ışıqla maddənin qarşılıqlı təsiri nəticəsində ışıq enerjisi, mexaniki, yəni fotoeffekt, Compton effekti, ışıq təzyiqi və yaxud kimyəvi, fotokimya, fotoqrafiya, fizioloji təsir enerjilərinə sərf olunur. Işığın bu növ təsirini öyrənmək xüsusi maraq təşkil edir. 1887-ci ildə Hertz gərginlik altında olan elektrodları ultrabənövşəyi şüalarla işıqlandırdıqda boşalmanın asanlaşdığını müşahidə etmişdi. Stoletov ilk dəfə olaraq bu hadisəni müfəssəl tədqiq etmiş və çox mühüm nəticələr əldə edib. Stoletov təcrübəsinin sxemi şəkil 3-də göstərilir. Biri tor, digəri isə müstəvi olan iki elektrod B mənbəyinə birləşdirilir. Stoletov katod elektrodunu müxtəlif işıqlarla işıqlandırmış və ən effektiv qiyməti ultrabənövşəyi şüalarla əldə etmişdi. Stoletov aldığı nəticələri ümumiləşdirməklə bir neçə əsas qanunları müəyyən etmişdi. İşığın təsiri ilə katoddan yalnız mənfi yüklər qopur, işığın təsiri ilə yaranan fotocərəyan şiddəti elektrod üzərinə düşən işığın intensivliyi ilə düz mütənasibdir. Elektrod, yəni katod tərəfindən şüaların udulması zamanı ultrabənövşəyi şüa ən effektiv təsir göstərir. 1898-ci ildə Leonard və Thomson şüalanmanın təsiri ilə katoddan qopan mənfi yükün elektrik və maqnit sahələrində meyllərinə əsaslanaraq xüsusi yükünü, yəni Y bölünsün M-i təyin etmişlər. Deməli, katoddan ışığın təsiri ilə elektron qoparılır və bu hadisə xarici fotoeffekt adlanır. Stoletov tərəfindən söylənmiş qanunların birinci ikisi klassik fizika qanunları əsasında izah edilir. Maddə üzərinə düşən ışıq şüası enerjinin bir hissəsini maddənin atomuna verir və atom məcburi rəqs edir. Işıq şüasının tezliyi atom rəqsinin məxsusi tezliyinə bərabər olduqda rezonans baş verir və rəqsin amplitudu böyüyür. Elektron maddəni tərk edir. Bundan əlavə, katod üzərinə düşən ışıq
şüasının intensivliyi artdıqda katodu tərk edən elektronların sayı da artır və fotocereyan intensivliyinə mütənasib olaraq artmalıdır. Şəkil 4-dən göründüyü kimi D açarını qapatsaq, onda doğrusu, yəni daha doğrusu anod katod arasında sürətləndirici sahə yaratsaq, dövrə qapanacaq və dövrədən foto cərəyan axacaq. Bu şəkildən də göründüyü kimi anod katod fəzasındakı sürətləndirici potensial artdıqca foto cərəyan da artır. Sonra isə doyma halı müşahidə olunur. Şəkildən də göründüyü kimi potensialın sıfır qiymətində az da olsa foto cərəyan axır. Bu, onunla izah olunur ki, katodun ətrafında əmələ gələn elektron buludu içərisində elə sürətli elektronlara rast gəlmək olar ki, onlar anod katod fəzasındakı potensial bariyerə üstünlük gəlib, anod üzərinə düşür və bu da dövrədən kiçik cərəyanın keçməsinə səbəb olur. Bu cərəyanı yox etmək üçün katod dövrəsinə az miqdarda bağlayıcı potensial qoşulur. Bağlayıcı potensialın tezlikdən asılılığı bu qrafikdə verilib. Göründüyü kimi tezliyin artması ilə bağlayıcı potensialın ədədi qiyməti xətti olaraq artır. Bağlayıcı potensialın sıfır qiymətində fotoeffekt yaradan deməli, fotoeffekt yaradan işığın ən kiçik tezliyi fotoeffektin qırmızı sərhədi adlanır. Qeyd etdiklərimizdən əlavə müəyyən olunmuşdu ki, fotoelektronların sürəti düşən işığın intensivliyindən deyil, yalnız tezliyindən asılıdır. Təcrübədə müəyyən olunub ki, bəzi faktları yuxarıda qeyd etdiyimiz kimi klassik fizika qanunlarına əsaslanaraq izah etmək prinsipcə mümkün olmayıb. Qarşıya çıxan bu çətinliyi aradan qaldırmaq məqsədi ilə əsrimizin dahi alimi Einstein 1905-ci ildə osillyatorun enerjisi haqqında Planckın verdiyi kvant nəzəriyyəsini işığın yayılmasına tətbiq edərək belə bir hipotez irəli sürmüşdü. İşıq arası kəsilmədən deyil, diskret porsiyalarla, yəni kvantlarla yayılır. İşıq kvantının işıq hissəciklərini Einstein foton adlandırmışdı. Yəni, işıq kvantının enerjisi yalnız tezlikdən asılıdır. Yəni, Y bərabərdir H-mü. Einstein enerjinin saxlanma qanununu metalda baş verən fotoeffektə tətbiq edərək, H-mü bərabərdir A plus MV kvadratı bölünsün 2 düsturunu almışdı. Burada A elektronun metaldan çıxış işi, MV kvadrat böl 2 isə qopan elektronun kinetik enerjisidir. Dielektrik və yarım keçiricilərdə fotoeffekt üçün H-mü bərabərdir A plus A1 üstə gəl MV kvadrat bölünsün 2. Deməli, burada A1 bağlı elektronu sərbəst hala gətirmək üçün görülən işdir. 7 və 8 düsturları fotoeffekt üçün Einstein düsturları adlanır. Einsteinə görə hər bir işıq kvantı bir elektron tərəfindən bütövlüklə udulur. Əgər udulan işıq kvantının enerjisi elektronun metal və yaxud dielektriklərdən qopması üçün kifayətdirsə, fotoeffekt baş verir. Beləliklə, Einstein işığın korpuskulyar, yəni foton nəzəriyyəsini irəli sürmüşdü. Göründüyü kimi, fotoeffekt yalnız H-nü böyük bərabər A olduqda baş verə bilər. Əks halda fotonun işıq kvantının, yəni enerjisi, elektronu metal daxilindən qoparmağa kifayət etməz. Fotoeffekt yarada bilən ən kiçik tezlik H-nü bərabər A şərtindən təyin olunur. Nü bərabərdir A bölünsün H. Nü tezliyi
fotoeffektin qırmızı sərhəddi adlanır. Əlbəttə ki, qırmızı sözü fotoeffekt yarada bilən ən kiçik tezlikli ışığın qırmızı ışıq olduğunu ifadə etmir. Fotoeffektin qırmızı sərhəddi fotoeffekt müşahidə edilən maddənin növündən asılı olaraq nəinki qırmızı, hətta bənövşəyi və ultra bənövşəyi ışığa da uyğun gələ bilər. Görünən oblastda ən kiçik tezlikli ışıq qırmızı ışıq olduğundan və yaxud ən böyük dalga uzunluqlu qırmızı ışıq olduğundan ona fotoeffektin qırmızı sərhəddi deyilir. Lambda bərabərdir H, S bölünsün A. Deməli, burada S ışığın vakumda yayılma sürəti, H isə Planck sabitidir. A müxtəlif maddələr üçün müxtəlif qiymətlər aldığından mü qırmızı sərhəddi və ya lambda qırmızı sərhəd üçün maddənin növündən asılı olaraq müxtəlif qiymətlər aldığını məlum olub. Fotoeffekt hadisəsi çox geniş tətbiq diapazonuna malikdir. Belə ki, fotoelementlərin, fotomüqamətlərin və s. iş prinsipləri fotoeffekt hadisəsinə əsaslanır. Bugünkü mövzumuz bu qədər. Gələn dərslərdə görüşərik.